Cənubi Koreyanın müdafiə naziri Kim Yong-hyun Şimali Koreyanın Ukraynaya qarşı vuruşmaq üçün Rusiyaya hərbçi göndərə biləcəyini açıqlayıb. O, iki ölkə arasında imzalanmış hərtərəfli strateji tərəfdaşlıq müqaviləsinə diqqət çəkib və Pxenyan administrasiyasının Rusiya dəstək üçün bu ölkəni hərbi birləşmələrlə təmin edə biləcəyini deyib. Müdafiə naziri həmçinin Donetskdə Ukraynanın həyata keçirdiyi raket hücumunda 6 Şimali Koreyalı əskərin öldüyü ilə bağlı xəbərin doğru olduğunu da istisna etməyib. Xatırladaq ki, iyunda Rusiya ilə Şimali Koreya arasında hərtərəfli strateji tərəfdaşlıq sazişi imzalanmış, Şimali Koreya lideri Kim Chen-in razılaşmanı pakt adlandırmışdı.